Bugün bu fəxri qonaqların kürsüsündə əyləşən insan nə alimdir, nə də həkim. Gələcəkdə, yəni bu uşaq onsuz da yaşamayacaq. Mən orada böyük pasiyentlə, böyük yaşda pasiyentlərlə tanış oldum. Hansı ki, o vaxt artıq evli idilər, biz qanı o vaxt pulla alırdı. Dövlət proqramı olmadan bu dərmanları almağa mümkün olmazdı. Bizim ölkədə bu uşaqlar yaşayır və təəssüflər olsun, o uşaqlar sadəcə 10 yaşına qədər yaşayırlar. Amma başqa ölkələrdə bu uşaqlar normal, sağlam həyat yaşaya bilirlər, böyüyürlər də, idmana da gedirlər, ali məktəbləri də bitirirlər, ailə qururlar, öz sağlam uşaqları da olur. Belə bir tibb müəssisəsi yaradılsın, talasemiya mərkəzi, hansı ki bizim uşaqlarımız üçün, talasemiya pasiyentləri üçün, ikinci ev bu dərmi masa bizlər üçün, yəni bizim həyatımız üçün dönüş nöqtəsi oldu və ondan sonra dövlət proqramı da qəbul olundu. Orada 1500 pasiyent müalicə alır. O boyda Amerika. Bəli, və burada Azərbaycan dedi, hal-hazırda 2000 etirazımızı bildirməsək ki, nəsə yoxdur, nəsə çatışmır, onda heç bir şey alınmayacaq. Həkimi görmək üçün insanlar təhsil mərkəzinə gəlməlidirlər və əlbəttə ki, burada qış, yay faktoru var. Hər vaxtınız xeyir. Bildiyiniz kimi verilişimizdə Azərbaycanın səhiyyə tarixində çox vacib və önəmli işlər görən insanları dəvət edirik və onlara sizinlə tanış edirik. Bugün bu fəxri qonaqların kürsüsündə əyləşən insan nə alimdir, nə də həkim. Sadəcə övladı xəstələnmiş bir anadır və öz analığı ilə böyük bir ölkənin səhiyyə sistemində demək olar ki, dəyişim və çevriliş yaratmağa müvəffəq olan bir qadındır. Sizə Azərbaycan Talasemiya Federasiyası İctimai Birliyinin təsisçisi və sədri Nailə xanım Quliyevanı təqdim edirəm. Nailə xanım, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Hər kəsi salamlayıram. Nailə xanım, qonağımız olduğunuz üçün çox fəxr edirik. Əvvəllən ona görə ki, böyük işlər görmüsünüz ölkəmizdə. Talasemiyalı uşaqlar və onların valideynləri adına həqiqətən də bir çoxlarının qürurla danışdığı işlərə imza atmışsınız və bununla bağlı ölkəni idarə etmə strukturlarının ən yüksək pillələrinə qədər çalışıb, vuruşub, gəlib çıxmışsınız və səsinizi eşitdirmişsiniz və bu qədər talasemiyalı xəstənin ümidi işığı olmuşsunuz. İkincisi ona görə ki, uzaqdan gəlmişsiniz. Yenə də talasemiyalı uşaqların belə deyək, həm maarifləndirmə, həm də sevindirmə adına onların valideynlərini də uzaq Amerikadan təşrif buyurmuşsunuz. İlk sualım budur ki, övladınızın bildiyim qədər elə bu xəstəliyə tutuldu deyə məhz bu savaşa, bu mübarizəyə, gələcəkdə qalib olacağınız bu mübarizəyə başlamışsınız. İlk sizə nə deyildi bu xəstəlik barədə? İlk təsəvvürünüz necə idi bu xəstəlik haqqında? Çox sağ olun, təşəkkür edirəm məni dəvət etdiyiniz üçün bura. Mənim oğlum indi hal-hazırda 30 yaşındadır. 4 yaşında olanda bizə diaqnoz qoyuldu, böyük beta talasemiya və əlbəttə ki, o vaxt mən bilmirdim ki, talasemiya nə deməkdir. Və həkimlə görüşəndə həkim mənə anlatdı ki, siz sağlam uşağı düşünün gələcəkdə, yəni bu uşaq onsuz da yaşamayacaq. Çünki onların həyatı çox qısa müddətlidir, yəni 10 yaşına qədər yaşayırlar. Ona görə də mən sizə məsləhət verə bilərim ki, siz sağlam uşaq haqqında düşünün gələcəkdə. Mən nə vəziyyətdə idim o vaxt, başa düşə bilirsiniz. Nailə xanım, özür istəyirəm, burada anlamaq istəyirəm, uşaqda hansı simptomlar var idi ki, siz analiz vermişdiniz? Uşaq çox zəif idi, baxmayaraq ki, bir ana olaraq mən ona çox yaxşı baxırdım, yəni yenə də o otura bilmirdi vaxtında, çox zəif idi, çox rəngi, dərinin rəngi çox... Solğun idi. Bəli, solğun idi. Və məni narahat edirdi. Bir də ki, qarın hissəsi böyük idi, çox arıq idi və başı böyük idi, onu da qeyd edeyim. Və məni bu narahat edirdi ki, görəsən bu nə məsələdir. Ona görə mən həkimlərə müraciət elədim və onlar mənə dedilər ki, yaxşı ki, belə həkimə o vaxt rast gəldim ki, hansı ki fikirləşdi ki, bəlkə talasemiya ola bilər və dedi ki, gematologiya institutu o vaxt belə adlanırdı. Dövlət qurumu, yəni lütfən müraciət edin və orada talasemiya daşıyıcılığına ya da talasemiya xəstəliyinə
analizlardan keçin. Analizlər müsbət çıxdı və həkim sizə dedi ki, bunlar 10 yaşına qədər yaşayır. Bundan sonra sizin növbəti addımınız nə oldu? Növbəti addım o idi ki, mən başladım yollar axtarmağa ki, mən necə başqa ölkələrə gedim. Orada da təsdiqliyim o diaqnozu və bir təşkilat, qeyri hükumət təşkilat sayəsində mən Türkiyə, Antalya şəhərinə üz tutdum və orada gözəl bir insanla, professor doktor Duran Canatan ilə tanış oldum. Və orada oğlumun diaqnozu təsdiqlədilər və mənə izah elədilər ki, yəni talasemiya pasiyentlər gözəl bir həyat yaşaya bilirlər. Hətta mən orada böyük pasiyentlər, böyük yaşda pasiyentlərlə tanış oldum, hansı ki, o vaxt artıq evli idilər, onlar özləri sağlam uşaqların sahibi idilər. Yəni, və bu sizə ümid verdi. Bəli, əlbəttə ki, mən o qədər sevindim ki, bu mənə əlbəttə ki, ümid verdi və mən orada özümə söz verdim ki, yəni mən bu vəziyyəti, yəni talasemiya haqqında talasemiya pasiyentlara münasibətini dəyişdirməliyim ölkədə. Yəni, bizim ölkəmizdə də bilməlidirlər ki, talasemiyalı uşaqlar uzun ömür yaşaya bilərlər, ailə sahibi ola bilərlər, dünyaya evlat gətirə bilərlər. Bəli. Və mən bu fikirlə Azərbaycana döndüm. Yəni, təbii ki, həkim mənə, doktor Duran bəy başa saldı, müalicə nədir, yəni, vaxtında onun qanı yüksək hemoqlobində saxlamaq lazımdır, yəni, vaxtında qanı keçirmək lazımdır, başqa dərmanlar var, onu eləmək lazımdır. Və Azərbaycana dönüncə, yəni, mən başa çürdüm ki, bizdə dövlət proqramı yox idi, qanla böyük bir problem yaşanırdı, yəni, biz qanı o vaxtı pulla alırdıq. Yəni, heç bir, demək olar ki, heç bir xidmət dövlət tərəfindən göstərilmirdi, təşkil olunmurdu və çox əziyyət çəkirdik. O vaxtı mənim yadımdadır, təxmini 450 nəfərə yaxın uşaqlar mütəmadi müalicə alırdı. Yəni, 26 il bundan əvvəl. Bəli, araşdırdım ki, bizdə ölkədə qeyri hükumət təşkilatı fəaliyyət göstərir, hansı ki, talasemiya pasiyentlara köməklik edir və mən bir iclasa gəlib təklif eləmişəm ki, mən yəni, kömək eləyə bilərəm, yəni, özümdə güc hiss edirəm ki, kimi. Yəni, bəli, əlbəttə ki, könüllü kimi, yəni, mən bu uşaqlara kömək edə bilərəm və mənim fikrim odur ki, biz onu ən yüksək səviyyəyə çatdırmalıyıq, yəni ki, ölkənin rəhbərliyinə ki, belə bir problem var və bu uşaqlar gözəl həyat yaşaya bilirlər, sadəcə dövlətdən bir dəstək olsun. Və o vaxtı məni yəni, mənə inanmadılar, amma bir neçə ildən sonra valideynlər, bir neçə valideynlər gəlib xahiş elədilər ki, yəni, sən o vaxtı təklif eləmişsən, buyur, sən indi bizdə... Artıq övladınızın sağalma prosesini görəndən sonra bunu elədilər, yoxsa sadəcə özləri o düşüncəyə gəldilər tədricən? Həm oğlumu görürdülər, biz zətən orada 3 həftədən, 4 həftədən bir görüşürük valideynlər, yəni bir günə düşəndə, yəni bir eyni günə düşəndə ki, transfuziya zamanında, yəni qan köçürmə zamanında. Yəqin həm oğlumu görürdülər ki, o yaxşı vəziyyətdə idi, həm də ki, yəqin... Özləri də araşdırırlar, mariflənirlər. Düşündülər ki, əgər bu insan bunu deyirsə, bəlkə də yəni doğrudan qoyunda nəyək də, yəni bəlkə də doğrudan da nəsə eləyə bilir. Ümid varsa nəsə edək. Və mən də əlbəttə ki, razılıq verdim. Baxmayaraq ki, mən başqa bir işdə işləyirdim, yəni 9-dan 6-ya qədər. Amma düşündüm ki, bəli, mən də istəyirəm ki, başqa uşaqlar üçün, yəni bizim millətimiz üçün nəsə eləyim, köməklik eləyim uşaqlarımıza. Və razılıq verdim və 2004-cü ilin aprel ayında, mən artıq 20 ildir, mən Savab Dünyası Talasemiya Assosiasiyasının prezidenti, ucur adlanırdı o iş, prezidenti seçildim və ondan sonra mənim ictimai işlə bağlı, yəni böyük bir fəaliyyətim başladı. Və əlbəttə ki, ilk... Evdə tam da sağlam olmayan uşaq, 9-dan 6-ya iş və sosial sferada fəaliyyət. Bu sizi qorxutdumu? Heç geri çəkilmək, özümü niyə belə böyük bir bəlaya salıram, bu barədə düşüncələr oldumu?
Yox, heç vaxt olmamışdı. Baxmayaraq ki, evdə də mənə deyirdilər ki, sən nə edirsən, sənin uşağın belə vəziyyətdə, sən ona baxmalısan, hətta ki, sən üzərinə nə qədər iş götürürsən, mən o qədər sevinirdim ki, mən inanırdım. Məndə necə ki, o vaxt 20 il öncə, eləcə də indi mənim elə hissim var ki, bəli, mən bunu bacaracağım, mən bunu eləyəcəyim. Yəni ki, mən bu işdə çox uğur gətirə bilirəm. Əgər demək olar belə, yəni uğur. Və ona gələcəyə inanaraq, yəni bizim, necə deyim, inanırdım ki, məni eşidəcəklər, mənə inanacaqlar və bizim uşaqlarımız üçün böyük bir dəyişiklik olacaq. Ümumiyyətlə, ali qüvvələr, Tanrı hər hansı bir iş üçün kimisə seçirsə, İnamını əski eləmir heç vaxt. O, böyük inamı həmişə ürəyinə qoyur və bu, sizin kimi xanımlarda da həmçinin elə olur. Növbəti addım nə oldu? Yaratdınız bu qeyri-hökumət təşkilatı. İlk olaraq nə çatışmırdı? İlk olaraq nə eləməyə qarşınıza məqsəd qoydunuz? Mən başa düşürdüm ki, əgər dövlət proqramı olmasa, biz düzgün müalicə ala bilmərik, yəni bizim uşaqlarımız düzgün müalicə ala bilməzlər. Çünki dərmanlar çox bahalı idi. Burada mən onu qeyd eləmək istəyirəm ki, yəni talasimiya pasiyentlarının müalicəsi, yəni həm qan transfuziyalardan asılıdır, yəni qan köçürmələrdən asılıdır, həm də ki, qan transfuziyalara görə uşaqlarda, yəni dəmir yüklənir, bədəndə dəmir yüklənir və bu dəmir, yəni çünki siz bilirsiniz ki, qan donoru kim ola bilir? Yəni qan donoru o insan ola bilir ki, kimdə hemoqlobin səviyyəsi yüksəkdir, sağlamdır. Bəli, və əlbəttə ki, orada dəmir də dəmir yüksəkdir. Və hər dəfə uşaqlara qan köçürdəndə, yəni eritrosit kütləsi, qanın qırmızı hissəsi, hətta ki, dəmir yüklənir və əlbəttə ki, orqanizma bununla başa çıxa bilmir və onu xaric edə bilmir, yəni o qədər dəmiri və bu dəmir başlayır orqanlara, bədəndə fəsad törətməyə, aha, bəli, orqanlara yığılmağa, yəni ürəkdə, ilk öncə ürəkdə, qaraciyərdə, ondan sonra sümü sistemində və yəni bunu vaxtında əgər qarşısına alsaz, onda uşaqlar yəni normal həyat, yəni sağlam həyat yaşaya bilirlər. Anladığım qədərilə, dəmirin də bədəndə məhv edilməsi üçün qəbul edilən preparatlar bahalı preparatlardır. Bəli, o vaxtı sadəcə bütün, yəni dünyada sadəcə bir dərman preparatı var idi. O da bahalı idi, əlbəttə ki, var da, indi də yəni bahalıdır. Və biz onu öz imkanlarımızdan ala bilmirdik. Daha öncə bir xeyriyyə təşkilatı bu bahalı dərmanı gətirirdi və uşaqlara sadəcə hər bir uşağa bir qutusu verilirdi. Bir qutu verilirdi. Halbuki 3-4-5 verilməli idi. Ayda yoxsa? Ayda, bəli. Ayda 3-4-5 qutu, aha. O verilməli idi, amma sadəcə bir dənə imkan çatırdılar. Bəli. Yenə də sağ olsunlar. Sağ olsunlar ki, bu cürə kömək göstərirdilər bizə. Və əlbəttə ki, bunu dövlət dəstəyi olmadan, dövlət proqramı olmadan bu dərmanları almağa mümkün olmazdı. Ona görə də ilk öncə biz fikirləşdik ki, biz hörmətli cənab prezidentimizə müraciət etməliyik və məktubdan müraciət etdik. Ondan sonra bilirik ki, bu günlərdə, yəni Heydər Əliyev fondunun fəaliyyətinə 20 il tamam oldu. O vaxtı da, yəni biz bildik ki, Heydər Əliyev fondu yaranır, bəli. Və biz müraciət elədik hörmətli Mehriban xanıma ki, bizim ölkədə bu uşaqlar yaşayır və təəssüflər olsun, o uşaqlar sadəcə 10 yaşına qədər yaşayırlar, amma başqa ölkələrdə bu uşaqlar normal, sağlam həyat yaşaya bilirlər, böyüyürlər də, idmana da gedirlər, ali məktəbləri də bitirirlər, ailə qururlar, öz sağlam uşaqları da olur. Bu cürə biz müraciət elədik və siz də yəqin bilirsiniz ki,
2005-ci ildə, fevralın 8-də Heydər Əliyev fondunun şəxsən Mehriban xanım təşəbbüsü ilə dərmi masa təşkil olundu Talasimiyasız Həyat naminə və Talasimiyasız Həyat naminə proqram elan edildi. Və o dərmi masada mən də iştirak eləmişəm və hürmətli Mehriban xanıma müraciət eləmişəm ki, bizim ölkədə belə bir tibb müəssisəsi yaradılsın, talasimiya mərkəzi, hansı ki bizim uşaqlarımız üçün, talasimiya pasiyentlər üçün ikinci ev olaraq, yəni bilinsin, bəli, çünki bizim uşaqlarımız klinikada çox vaxt keçirdilər, bütün regionlardan da gəlirlər və mən fürsətdən istifadə edərək, yəni hörmətli, çox sevdiyimiz Mehriban xanıma gərçəkdən ürəkdən təşəkkürümü bildirirəm. Bütün talasimiya pasiyentlərdən, bütün ailələrdən hal-hazırda 2000-dən çoxdur bizim belə pasiyentlərimiz, hansı ki müalicə alır. Təşəkkürümüzü bildiririk, çünki bu dönüş nöqtəsi oldu. Yəni bu dərmi masa bizlər üçün, yəni bizim həyatımız üçün dönüş nöqtəsi oldu və ondan sonra dövlət proqramı da qəbul olundu. Ondan sonra dərmanlar bizə dövlət proqramının əsasında verildi. Nə qədər ehtiyac var idi, o qədər təmin olundu. Bəli, təmin olundu. Dediniz ki, hazırda 2000-dən çox uşaq var. Yəni, bu o qədər də yayğın, böyük bir xəstəlik deyil. 10 milyonluq xalq üçün 2000 çox böyük rəqəmdir, çox hədsiz böyük rəqəmdir. Nədir bunun səbəbi, məğzi, problem hardadır kök? Bəli, siz çox düzgün buyurursunuz ki, gərçəkdən, bizim ölkəmiz üçün bu çox böyük bir, yüksək bir rəqəmdir. Mən onu müqayisə etmək istəyirəm Birləşmiş Amerika ştatları ilə ki, orada 1500 pasiyent müalicə alır. O boyda Amerikaya. Bəli. Və burada Azərbaycan dedi, hal-hazırda 2000. Biz, yəni mən bu işi başlayaraq, ictimai işi təxmini 450 pasiyent var idi. İndi hal-hazırda o qədər çox pasiyentlarımız var. Halbuki biz, deməli, bir neçə il öncə, belə bir, siz də bilirsiniz bunu, belə bir qanun qəbul olundu ki, nikahdan öncə mütləq şəkildə gənclər talasimiya daşıyıcılıq testindən keçməlidirlər. Bəli. Yəni, qohum nikahları gətirib qan qohumlarının bir-biri ilə ailə qurmağı talasimiya deyil, eyni zamanda bunun kimi bir neçə nadir xəstəlikləri çoxaldır. Bəli, düzgündür. Və bu qanun qəbul olandan sonra biz çox sevinirdik və düşünürdük ki, daha az yəni uşaqlar, talasimiya pasiyentlər qeydiyyatə alınacaq. Və onu da əlavə edeyim ki, Nailə xanım, sözünüzə qüvvət olaraq və bu il Azərbaycanda yeni bir qanun qəbul olunur ki, qohumlar ailə qura bilməzlər. Artıq konkret şəkildə belə bir qanun hazırlanır ki, görünür, bu say çoxluğu, bu xəstəliklərin çoxluğu artıq dövləti belə kəskin addımlar atmağa vadar eləyir. Çünki axı qan qohumluqlarından nə qədər bunu izah eləyirik, marifləndirici videolar çəkirik, həkimlərimiz danışır. Təəssüflər olsun ki, hələ də çox yaxın qohumlar bir-biri ilə ailə qurur, nəticədə də bu cür uşaqlar çoxalır. Məlumatım yox idi, yəni bilmirdim ki, belə bir qanun hazırlanır. Mən düşünürəm ki, sözün düzü bilmirəm nə qədər bu təsir göstərəcək yəni, insanlara. Çünki burada söhbət insanların hüquqlarından gedir. Və mən düşünürəm ki, əgər biz profilaktikaya, yəni daha çox güc ayırsaq, yəni məktəbdən başlayaraq bu işi aparsaq, yəni uşaqlarla ki, ailə necə qurulur, kimlə qurulmalıdır. Yəni, kimlər, bəli, yəni əgər qohum evliliyi olsa, hansı təhlükələr var? Gələcəkdə nə ola bilər, nə gözlənilir? Və digər tərəfdən gənclər nikaha girərək, yəni məsələn deyelim ki, mən çox eşitmişəm ki, daha öncə deyirdilər ki, əgər iki gənc, ikisi də talasimi daşıyıcıdırlar, o zaman yəni icazə verilməməlidir ki, onlar ailə qursunlar. Amma mən də çox razı deyiləm bu fikirlə.
mən düşünürəm ki, yəni iki gənc nigaha girərək, yəni belə təlsimi daşıyıcılar, onlarla sadəcə bir iş aparılmalıdır ayrıca. Onlar çünki əgər hamiləlik vaxtında uşaq ana bətnində uşağı yoxlamağa, yəni o sağlamdır ya o uşaq talasimiya xəstəliyi ilə dünyaya gələ bilər. Yəni bunu yoxlamaq mümkündür. Bu test prenatal diaqnostika adlanır və bu Azərbaycanda da, yəni bizim ölkədə artıq bu neçə ildir dövlət tərəfindən bu test təşkil olunur və gənclər müraciət edə bilirlər. Əsas məsələdir. Əsas məsələ odur ki, yəni bunlara başa salmalılar. Yəni əgər iki daşıyıcıdırlarsa, onlarla bir mütəxəssislər işləməlidir. Maarifləndirmə və hətta ki, belə deyim ki, nəzarətdə saxlanılmalıdır. Bəli, saxlanılmalıdır ki, amma kəskin siz evlənə bilməzsiniz, ikiniz də talasimiyasız deməyin əleyhinəsiz. Əlbəttə ki, sevgi deyirsiniz, hər şeydən güclüdür. Əlbəttə ki, baxın, bizim uşaqlarımız da talasimi pasiyentlarda, yəni talasimi pasiyentlar əgər tam sağlam biz deyirik də, bu o deməkdir ki, talasimi daşıyıcı olmasın. Yəni bir məsələn mənim oğlum talasimi daşıyıcı olmadan bir xanımla evlənirsə, onların uşaqları sağlam olacaq. Yəni talasimi daşıyıcılar olacaq. Çünki bir gen oğlumdan götürəcək, bir sağlam gen anadan götürəcək və talasimi daşıyıcı olacaq. Yadır ki, mənim oğlum talasimiya genin daşıyıcı olan bir xanımla evlənirsə, orada cəmi 25%-dir ki, sağlam uşaq dünyaya gələ bilər. Yəni, o sağlamda daşıyıcı olacaq, talasimi daşıyıcı olacaq. Və mən sabahları oğluma desəm ki, xeyr, sən evlənə bilmirsən onunla, çünki bu da belədir, yəni qanun bunu deyir. Yəni, o heç xoşbaxt da olmayacaq, yəni mənim sözlərimə görə. Yəni, başa çürsəsə, ona görə rəsmi ailə qurmadan bir yerdə yaşayacaqlar. Bəli. Dövlət dəstəyi olandan sonra, belə deyək, talasimiyalı uşaqların ikinci, siz dediyiniz kimi, evi yaradıldıqdan sonra ki, bilirik ölkəmizdə, indi bunu qürurla demək olmur, böyük talasimiya mərkəzimiz var, təəssüf ki var, amma nə yaxşı ki var həmin uşaqlar üçün. Bu zaman bütün problemlər həll olundu mu? Yoxsa hələ də üzərində işləməli, görülməli işlər var? Belə cavab verim. Mən xatırlayıram, daha öncəki gematologiya institutda baş həkimi bir dəfə xaricə səfər edib talasimiya, orada talasimiya ilə bağlı vəziyyət necədir? Yəni, oradan gələndən sonra belə təcrübələndik ki, mən anlamıram, yəni orada hər şey var, hər şey çox yüksək səviyyədə təşkil olundu. Bu qeyri-hökumət təşkilatları niyə hər şeydən narazıdırlar, niyə danışırlar hər zaman, nəyisə tələb eləyirlər? Mən də cavab verdim ki, hürmətli bəy, yəni söhbət ondan gedir ki, biz danışmasaq, biz tələb etməsək, biz nəyisə etirazımızı bildirməsək ki, nəyisə yoxdur, nəyisə çatışmır, onda heç bir şey alınmayacaq. Yəni, biz danışırıq ona görə ki, biz bilirik ki, bu bizim uşaqlarımızın həyatıdır. Yəni, onlar həyat boyu bu xəstəliklə yaşayırlar və əlbəttə ki, biz istəyirik ki, ən yüksək səviyyədə müalicə təşkil olsun və həmişə olsun, hər zaman dərmanlar olsun, hər zaman qan olsun və biz bu sahədə böyük bir iş aparırıq. Burada söhbətimizin bu əsnasında bir məqamı vurğulamaq istəyirəm. Neçənci dəfədir ki, qan köçürülməsi barədə danışırsınız və hörmətli izləyicilər, əgər sağlamsınızsa, ildə heç olmasa bir dəfə qanınızı vermək sizin özünüzə də xeyirlidir. Qan azlığınız yoxdursa, sağlam qidalanırsınızsa, pis vərdişləriniz yoxdursa, siz təsəvvür edin ki, verdiyiniz hansısa qanla, hansısa bir talasimiyalı uşağı sevindirəcəksiniz, nəinki sevindirəcəksiniz, yaşadacaqsınız. Xeyrxahlıq eləməkdən gözəl nə ola bilər? Başqasını sevindirməyə sevinməkdən dadlı hansı sevinç var ki? Ona görə, əgər sağlamsınızsa, özünüzün də, çevrənizin də bir ənənə yaradın dostlarla. Bir dəfə gedirsiniz nəsə yeməyə, bir dəfə gedək qan verək talasimiyalı uşaqlar üçün. Bunu eləməyində sizin öz könlünüzü də xoş edəcək. Üstəlik, bu sizin sağlamlığınız üçün də çox faydalıdır. Çox düzgün vurguluruz, təşəkkür edirəm. Bunu da qeyd eləmək istəyirəm ki, hər bir sağlam insan, qadınlar ildə 3 dəfə, hər 4 aydan bir, kişilər ildə
4 dəfə, hər 3 aydan bir qan verə bilərlər. Və hətta ki, daha yaxşı olar ki, siz, məsələn, ən azından ildə 2 dəfə qan verərsiniz. Nəyə görə? Bu adlanır təhlükəsiz donor. Təhlükəsiz donor, təhlükəsiz qan. Çünki siz 6 aydan bir, deyelim, yəni əgər siz 2 dəfə ildə qan verirsinizsə, 6 aydan bir ən azından analizlardan, vacib analizlardan keçəcəksiniz. Yəni, o vacib analizlarda nədir? Hepatit B, C və GİÇS analizi. Yəni, bunun vəsilə ilə həm də virusların qanınızda mövcud olub-olmadığını öyrənəcəksiniz. Mən çox eşidirəm ki, insanlardan, məndə elə bir şey ola bilməz, mən tam sağlamam, tək ki, belə olsun, tək ki, hər kəs sağlam olsun. Amma təcrübə göstərir ki, insanlar bəzən bilmirlər ki, onlarda hepatit, onlar hepatita yoluxublar. Evdar xanımlar, məsələn, üçün həyat tərzi çox nümunəvi olan evdar xanımlar belə. Sadəcə bir diş həkimindən, sadəcə bir gözəllik salonuna gedib dırnaq düzəltdirməklə bu viruslara yoluxa bilərlər. Bəli. Sizin bu il üçün bir neçə tədbiriniz var, onun üçün gəlmişsiniz Azərbaycana da. Gəlin bu tədbirlər haqqında məlumat verək. Əgər izləyicilərimizdən kimsə daha çox bilgi almaq istəyirsə talasimiyalı xəstələr üçün və mən həm də bunu vurğulamaq istəyirəm, həm də çağırış etmək istəyirəm. Əgər hesab edirsiniz ki, ömrünüz sosial şəbəkələrdə boş-boş oturmaqla keçir, faydalı olmaq istəyirsiniz, xeyirxahlıq eləmək istəyirsinizsə, inanın, xəstə uşaqların sizin diqqətinizə və qayğınıza çox ehtiyacı var. Bu cür mərkəzlərə könüllü kimi gedə bilərsiniz. Dizaynersizsə onlar üçün bir post düzəldə bilərsiniz. Bunun üçün heç xüsusi harasa getmək lazım deyil. Məsələn, bu cür posteri düzəldə bilərsiniz. Analar video çəkir, əgər montajçısınızsa, onlar üçün bunu gözəl montaj eləyib hədiyə eləyə bilərsiniz. Yəni, inanın ki, hər bir xırda iş üçün belə ehtiyacları var və görürsünüz ki, xeyirxahlıq eləyən və mübarizə aparan insanlar axırda gəlib alimlərin kürsüsündə əyləşəcək qədər ölkənin tarixində vacib insanlara çevrilir. Ona görə xeyriyyə əməllərindən qətiyyən əl çəkməyin, çünki yaxşılıq adamı sağaldır. Deməli, biz tədbirlərdən danışacaq indi. Aha, mən onlar əlavə edim ki, yəni, çox insanları görürəm ki, yəni, sosial şəbəkələrdə də oxuya bilirəm ki, insanlar yaxşılıq etmək istəyir, amma bilmir ki, onu necə eləsin. Çox insanlar düşünür ki, mən yaxşılıq sadəcə maddi tərəfdən edə bilərəm və deyirlər ki, mənim o qədər imkanlarım yoxdur ki, mən də köməklik edim. Amma bu heç də belə deyil. Yəni, siz dediyiniz kimi, yəni, sizlər müraciət edə bilərsiniz, yəni qeyri-hökumət təşkilatlar, yəni zaten bizdə ölkədə qeyri-hökumət təşkilatlar da çoxdur və hər zaman könüllərə ehtiyacımız var. Düzgün buyurursunuz ki, bəli, yəni hansısa video çarxı, posteri düzəltməyə, hətta ki, saytını işlətməyə, admin, sosial şəbəkələri işlətməyə. Bəli, gedib uşaqlarla üstünətdə olmaq, onlarla danışmaq, məsələn, transfuziya zamanında, yəni onlarla görüşmək, necə isə onlara bir xoş atmosfer yaratmaq. Buyurun, yəni, gerçəkdən siz bu yaxşılığı edə bilirsiniz. Heç düşünməyin ki, mənim imkanım yoxdur, mən onu necə eləyim. Hər bir insan bu cürə yaxşılığı eləyə bilər. Yetər ki, bunu istəyəsiniz. Nailə xan, bura gəlmək səbəbimiz ondan ibarətdir ki, ölkəmizdə Beynəlxalq Talasimiya günü ilə bağlı silsilə tədbirlər hazırlamışdınız və bu tədbirləri icra elədiniz. Nə tədbirlər idi və istədiyiniz arzunuza yetə bildinizmi? Məqsədlərinizə çata bildinizmi? Bəli, mən çox xoşbaxtım ki, belə bir fürsət yarandı və mən bu həftə ölkədə ola bildim. Bizim üç tədbirimiz, böyük tədbirimiz vardır. Yəni, biri mayın 7-sində gənclərlə görüş, Nayora təşkilatı ilə birgə, Azərbaycan Talasimiya Federasiya belə marifləndirmə tədbir təşkil elədi və biz orada talasimiya haqqında bu çox önəmlidir ki, biz gənclərlə o haqda danışaq, düzgün, ətraflı məlumat verə bilək. Ondan sonra 8 mayda Beynəlxalq Talasimiya günü ilə bağlı və hətta ki, Talasimiya mərkəzinin 15 il fəaliyyəti ilə bağlı Talasimiya mərkəzində tədbir keçirildi. Orada bizim hörmətli həkimlər hesabat xarakterli yəni tədbir keçirildi. Orada bizim həkimlərimiz çıxış etdilər. Biz də öz fikirlərimizi bildirdik.
Və bir dənə də tədbir təşkil olundu Gəncə şəhərində. Biz düşündük ki, biz əslində hər il düşünürük ki, hansı regiona çıxaq, yəni orada daha yaxın valideynlərlə danışaq, problemlərdən danışaq, nə çatışmır. Biz bu il Gəncə şəhərində bu cürə tədbir, pasiyent məktəbi biz adlandırırıq. Həkim də bizimlə gəldi talismi mərkəzindən, talismi haqqında danışdı, suallara cavab verdi və biz orada da hansı nə çatışmır bizim uşaqlarımızın müalicəsi üçün bunu da müzakirə elədik. Oradan Amerikadan Azərbaycandakı vəziyyət talasemiya pasiyentlərlə bağlı necə görünür və xüsusən də bölgələr haqqında danışdınız. Bölgələrdəki vəziyyətdə nələr dəyişilməlidir? Burada təəssüf hissilə deyə bilərəm ki, yəni bizdə hələ çox düzəlməli məqamlar var. Bəli, çünki valideynlər məcburdurlar, ailələr məcburdurlar Bakıya gəlsinlər arada bir. Əlbəttə ki, Birləşmiş Amerika Ştatları ilə müqayisə edərək, ya da ki, Türkiyə ilə müqayisə edərək deyə bilirik ki, orada bütün bölgələrdə yəni, təşkil olundu bu xidmət, yəni talasemiya pasiyentlər üçün klinikalarda həkimi görə bilirlər, analizləri verə bilirlər. Təəssüflər olsun, bizdə regionlarda belə bir fürsət yoxdur. Həkimi görmək üçün insanlar talasemiya mərkəzinə gəlməlidirlər və əlbəttə ki, burada qış, yay faktoru var. Uşaqlarla belə bu cürə uzun yol gəlmək və transfuziyadan sonra məcburdurlar eyni günü qayıtsınlar. Çünki çox insanlara qalmağa yeri yoxdur burada. Buna görə biz çox narahatıq və bunu da müzakirə edirik. Yəni, həm Talasimi Mərkəzi ilə, həm Səhiyyə Nazirliklə. Ümid edirəm ki, yaxın gələcəkdə, yəni əslində son 15 il ərzində bu təşkil olunmalı idi. Ümid edirik ki, yaxın zamanlarda bu məsələlər aradan, yəni bu problemlər aradan qalxacaq və hər bir uşaq yaşadığı yerdə düzgün, yüksək səviyyədə, beynəlxalq standartlara uyğun müalicə ala bilər. Kabinet düzəlməlidir ki, harada ki, onlar qan köçürdə bilirlər və hətta ki, harada həkim olacaq, yəni çünki həkim gematologlar yoxdur, həkim gematolog olmadan necə qan köçürmək olar? Yəni, orada həkimlər təyin olunmalıdır. O həkimlər əlbəttə ki, bir təlimlərdən keçməlidir. Və analizlar, bütün lazımlı analizlar mütləq orada təşkil olunmalıdır. Əslində, böyük bir iş deyil. Amma bilmirəm, nədənsə onu bugünə qədər yəni, təşkil edə bilmədilər. Deməli, görülməli işləriniz hələ çoxdur. Bəli. Gələcək, görüləcək işlərinizdə sizə uğurlar arz edirik. Biz də çalışacaq gəlimizdən gələn etmək və bunları işləndirmək üçün enerjimizi də, vaxtımızı da sərf eləyək. Çünki bu da bizim bir kütləvi informasiya vasitəsi olaraq borcumuzdur. Çox təşəkkür edirəm gəldiyiniz üçün. Sizinlə ünsiyyət çox xoş idi. Sizin timsalınızda bir çox analar artıq düşünürəm ki, özünə qəhrəman qazandı. Çünki əgər övladlarında bir xəstəlik varsa və onu özlərinə bir dərd eləyib, ahnalə çəkmək əvəzinə, onunla mübarizə aparaq, onun uşağında olan xəstəliyi olan valideynlərə dəstək olmaq, bu çox böyük bir güc, çox böyük bir fəhm, çox böyük bir inamdan gələn işıqdır və gücdür. Ümid edirəm ki, xanımlarımız sizin bu gücünüzdən qüvvətlənər, bəhrələnər. Uşağım xəstədir deyib depressiyaya düşmək əvəzinə mən necə öz uşağıma və başqalarına kömək edə bilərəm sualına cavab axtarar. Var olun gəldiyiniz üçün. Çox sağ olun, təşəkkür edirəm mən sizlərə. Bizim gözəl ailələrə də deyirəm ki, biz Azərbaycan Talasemiya Federasiya İctimai Birliyi olaraq həmişə varıq və hər zaman sizə dəstək verməyə hazırıq. Təşəkkür edirəm. Düşünürəm ki, bugünkü söhbətimizdən ən az mənim qədər sizdə zövq aldınız, eyni zamanda da maarifləndiniz. Bu verilişi izlədikdən sonra YouTube kanalımızda linkini axtarıb tapın, paylaşın. Bəlkə elə gənclər var ki, ömrünün boşuna getdiyini düşünür, könüllü olmaq istəyir və həqiqətən də bu veriliş vasitəsilə biz həm də qohum evliliklərinin daha düşüncəli və daha nəzarətli olmağına vəsilə ola bilərik. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.